gezip gezip dereleri, düzleri, ne durmuşsan, dincelmişsen gilava. Vetenimin bu mehriban koynuna hoş gelmişsen gilava. Bu nağmenin sesine ay gilava, ay gilava. Sen de koşun bu nağmenin sesine ay gilava, ay gilava. Hürmetli hanımlar ve cenablar, aziz dostlar, hoş gördüğü sizi bu mühteşem sarayda. Mirza Babaev, bu ad çekilende hemişe dudağlarımızda bir tebessüm uyanır. Görürsen bu tebessümü yaradan sir neden ibarətdir? Belki onun rəssamlığından veyahut da memarlığından, yox, deyəsən her tərəfli insan olmağından, belki de büyük musiqiçi, büyük müğənni olmasından. Axı Azərbaycan estradası öz təşəkkül tapdığı zamandan Mirzə Babayevin adı çəkilir və bugün biz onun xatirə gecəsinə 110 illik yubiley tədbirinə toplaşmışıq. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinə dərin təşəkkürlər bu gecənin təşkil etdiyinə görə və sizə Mirzə Babayev mahnılarının sesinin sehrinə aluda olmuş ve bu sehirden çıkmayan aziz Bakılılar ve şehrimizin qonaqları. Bugün çok maraqlı bir konsert programı size təqdim edeceğim. Mirzə Babayevin ifasında seslenen mahnılar ve bu mahnıları ifa etmek için sahnemizde mühteşem iki kollektivimiz var. Belirlikle xalq artisti Enver Sadıqov'un rehberliğiyle Qaytağı ansamblı. Ve bir de Azerbaycan Televiziyası ve Radyosu Tofiq Əhmədov adına Estrada Simfonik Orkestri, dirijör Cavad Tağızadə. Bu gece sehirli gece olacak. Bu gece biz uzun iller yaşadığımız bütün dövrlerde eşittiğimiz mahnıları yeniden eşiteceğiz. Mirzə Babayev'in davamçılarının ifasında. Mirzə Babayev büyük bir müğənniydi, güzel bir insanıydı ve onun bütün bu xüsusiyyətlərini burada sadalamaq fikrində deyiləm. Her birimiz onu yaxşı hatırlayırıq. Həm də bir kino aktyor kimi. Bu hissiyə də biz yer ayırmışıq. Ama hələlik sizden, zaldan soruşmaq istəyərdim. Sizcə Mirzə Babayevin en popüler, belə söyləsək, vizit vərəqəsi olan mahnı hansıdır? Kəpənək. Lalə Məmmədovanın ifasında. Güllər üstə uçan qaçan bir qayğısız kəpənəydi. Çiçəkləri üzərində senin şirin bir dileydi. Çiçeklerin üzerinden uçup kaçan
öldüm yoksa. Nevme değil sene gülle, el estikçe narınları. Her çiçeğden bir renk alır, kızıl kızıl kanatları. Nevme değil sene gülle, el estikçe narınları. Her çiçeğden bir renk alır, kızıl kızıl kanatları. Sorağını gül çiçeğden alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Sorağını gül çiçeğden alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Hansı çiçek kokladınsa üzerinde izin kaldı. Seni tutup kapak istedim gözlerine kızıl kızıl. Hansı gülü okşadımsa leçeğinde izin kaldı. Seni tuttum uçup gitti ellerimde tozun kaldı. Sorağını gül çiçeğine. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Sorağını gül çiçeğden alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Çiçeğden alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Sorağını gül çiçeğden alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Правильно одну шуточную песню, Тофик Кулиева. Sevdim nargile, tuttum şiirin dile. Dedim gele değil ye, canım dedi bile. Sevmirem, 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 yok, yok, yok. Kadın hemen alın, başına dolanım. Durulum bulanım, ay kız, ay kız. Kadın hemen alın, başına pırlanım. Durulum bulanım, ay kız, ay kız. Bu mezeli mahnı Nargile diye adlanır. Musikisi Tofiq Quliyevindi. Sözleri Zeynal Cabbarzadənin bestelediği ve yazdığı bu mahnını Vüsal Hacıyevin ifasında dinleyecek. Sevdim nargile, tuttum şirin dile. Dedim gele deyleye, canan dedi bile. Sevmirem, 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 yok, yok, yok. Kadanı ben alım, başına dolanım. Dorulun dolanım, ay kız, ay kız. Kadanı ben alım, başına dolanım. Dorulun dolanım, ay kız, ay kız. Neçə güldür inan, yata bilmirəm.
çatabilmirəm. Neyləyim ki, mən söyləyim bu dərdi. Dadanı mən alım, başına dolanım. Durumum bulanım, ay kız, ay kız. Dadanı mən alım, başına dolanım. Durumum bulanım, ay kız, ay kız. Kızma aşım var, altında başım var. Kar gömzen göz üstte de bile bollu kaş kaşım var. Sevirem, sevirem, sevirem ben, ben, ben. Öyle yok yok deyir, danışımı gülmeyir. Halımı bilmeyir, ay kız, ay kız. Öyle yok yok deyir, danışımı gülmeyir. Halımı bilmeyir, ay kız, ay kız. Taş taşın başıma değsin. Dadamın bindiğin maşına değsin. Deyleyim ki ben söyleyim bu derdi. Dadamı ben alım başına dolanım. Durulum bulanım ay kız ay kız. Dadamı ben alım başına dolanım. Durulum bulanım ay kız ay kız. Anadan olmuşum içeri şehirde. Ne bu? Benim atamdı. Bu Yevropeski kostümdadır. Bu da kızıl kemerde. Papağda. Hemen kişi de atamdı bu da. Adı Abdül Cabbar'dı. 104 yaşında rahmeti gitti. 104 yaşında. Böyle. 104 yaşında. Alam kişiydi. İçeri şehrin bu küçəsi bir çoxları için adi şehir küçəsi, bəzilərimiz için Brilliant Əlbədii filminin çekildiği, məlum epizodun çekildiği məkan kimidir. Ama bizim için bu yer doğmadır. Çünkü bu küçədəki mənzillərdən birində Mirzə Babay 1913-cü ildə dünyaya göz açmışdı. Gördüyünüz o eyvanlı mənzil Babayevlərə məxsus idi. Atası Əbdülcabar Babayev məşhur şəxsiyyətlərdən biriydi. Neft işi ilə məşğul idi, kifayət qədər vəsaiti vardı və həm içəri şəhərdə, həm də bayır şəhərdə bir neçə mülkün sahibi idi. Anası Sona xanım da Bakının məşhur familiyalarından birinə mənsub idi. Xanlarovlar ailəsində dünyaya göz açmışdı. Beləliklə, Babayevlərin və Xanlarovların ailəsində dünyaya gələn uşağın adını Mirzağa qoydular. Atası və anası Mirzağaya yaxşı təhsil verməyi düşünürdülər. Orta məktəbi bitirdikdən sonra o sənədlərini Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsinə verir. Bu hadisə 1934-cü ilə təsadüf edir. Amma Mirzağanın yolu tez-tez içəri şəhərdən keçir. Liman yaxınlığında yerləşən bu şəhər onun üçün doğmadır. Və belə demək mümkündürsə, bu onun özünün limanıdır. Liman. Mirzə Babayevin məşhur mahnısı Elton Hüseyin Əliyevin ifasındadır. Bir seher sen idin, bir liman, bir demen
sen gittin tek kaldım. Bir liman bir demen, sen gittin tek kaldım. Bir liman bir demen, o günden göy solar, göy nağme okudu. O günden yüreğim limanda uyudu. O günden yüreğim limanda uyudu. Limanlar ayrısalar ümitsiz sevgi. Sen limana dönersen, gözlerik yolunu. Bir liman bir demen, ah gözlerik yolunu. Bir liman gözlerik yolunu, bir liman, bir demen. Cesaret demeyi olar ki, Mirza Babayev'in yaratıcılığı, faaliyeti, hayatı, Azerbaycan estrada musikisinin canlı tarihidir. Estrada musikisi Azerbaycan'da yaranan günlerden, yani 40'lı yılların evvellerinden Mirza Babayev onun faal iştirakçısı ve tebligatçısı olubdu. O vakti bütün yaranan orkestraların, ister radyo kamçette, ister filarmonide o ilk solist olub ve bütün yazılan, o vakti estrada mahnı yazılan mahnıların ilk ifaçısı olub. Ve bu da tesadüfi değil, çünkü Mirza Babayev okuyan mahnılar o kadar güzel ifa olunur. Onun ifaçılığı o kadar obrazlı, mahnının obrazını o kadar kabari surette dinleyicilere çattırır ki o okuduğu mahnılar tezlikle dinleyicilerin rağbetini kazanır ve çok popüler olur. Bir sözle öz istedadının, işgüzarlığının, talantının gücüne Mirza Babayev halkımızın en sevimli müğennilerinden ve aktörlerinden biridir. Böyle bir Azerbaycan filmi var. Onu bağışlamak olar mı? Bu filmin musiqisi Tofiq Quliyevindi. Zeynal Cabbarzade Tofiq Quliyev bəstələrinə sözlər yazmışdı. Bu filmdə səslənmiş qəmgin mahnı ən gözəl mahnılardan biridir. Bugünkü gecəmizdə biz qəmgin mahnını Zabitə Aliyevanın ifasında dinləyəcəyik. Cevabı da ben
gecesi. Ah gelip ilk bahar. Hayat, hayat yine hayat, bahşetsin Allah. Sevgi, her bir şeyin sevgisi olmalıdır. Sevgi olmadı hayat yoktur. Siz cavansınız, diyorum size. Hayatta evvel sevgidir, lübol. Sonra sözlerine, oradan. Rus demişken Sötan Suit. Oradan oynanır bütün hayatın bütün mükaddesleri, pahlileri, hamısı oradan olur. Onu yatızdan çıkarmayın. Mirza Babayev zamanəsinin bütün məşhur bəstəkarlarının mahnılarını ifa edib. Bu məşhurların içərisində Cahangir Cahangirov da var. Zeynal Cabbarzadənin sözlərinə yazılan Ay Qız mahnısı Mirza Babayevin ən sevdiyi mahnılardan biriydi. Bugünkü konsertimizde siz bu mahnını İsmail Zeynalov'un ifasında dinleyeceksiniz. Onu müşahit edir Beynəlxalq Müsabiqələr Laureatı Müşviq Quliyev. Ay kız ateşe
beslemektir eşki. İnan peşe atacaktın beni, sevdin söyle bez için. Doldur eşki şerbet. Söyle sana bilen oldu ya. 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 Bu binanın yerində Bakının məşhur mehmanxanalarından biri yerləşirdi. Metropol Otel. Metropol Otel Böyük Vətən müharibəsi ərəfəsində öz istiqamətini dəyişir və Nizaminin 800 illik yubiley tədbirləri çərçivəsində onu yenidən qurmağa başlayırlar. Sadıq Dadaşov bu işi öz öhdəsinə götürür. Metropol mehmanxanası kimi bir sıra mehmanxanaların həm də estrada səhnəsi vardı.
bu estrada səhnələrində yeni ulduz parlamağa başlayır. Hadisələr 30-cu illərin ikinci yarısına təsadüf edir. Bu, səhnədə çıxış edən Mirzə Babayevi dinləmək üçün gələn insanların sayı hesabı yoxdur və həmin o dövrdə onun Tofiq Quliyevlə münasibətləri qurulur. Tofiq Quliyev Mirzə Babayev üçün yeni-yeni mahnılar yazmağa başlayır və Mirzə də onları ifa edir. Müharibənin başlanması ilə əlaqədar Mirzə Babayev cəbhəyə yollanır. Müharibədən qayıtdıqdan sonra onun ilk iş yeri əvvəllər Metropol Mehmanxanası olmuş, indi isə Nizami Muzeyinə çevrilən məkandır. O, burada baş memar kimi çalışacaq və baş memar kimi 3-cü mərtəbədə yerləşən bəzi otaqların tərtibatını öz üzərinə götürəcək. Həm də unutmayaq ki, Mirzə Babayev AZİ Sənaye İnstitutunda təhsil aldığı zamanlar paralel olaraq rəssamlıq məktəbini də bitirmişdi. Və bütün bunları nəzərə alaraq, o Nizami Muzeyində çalışdığı zamanlarda iki tablo işləyir. O tablolar indinin özünə qədər Nizami Muzeyində saxlanılır. İllər keçəcək və Mirzə Babayev bir sıra məşhur bəstəkarlarla əməkdaşlıq edəcək. O cümlədən Rauf Hacıyevlə. Rauf Hacıyevin bəstələdiyi Bahar Sənsiz mahnısı onun repertuarının ən gözəl mahnılarından biri olacaq. Bugünkü konsertimizdə biz Bahar Sənsiz mahnısını Gülüstan xanım Əliyevanın ifasında dinləyəcəyik. Gülüm, ağladım gülüm.
65 yıl yaşamışım yoldaşımla. Her kişinin işi de öyle. Bir saat cavan olanlar bugün ölenle sabah boşanırlar. Bir tane iki tane düşağı atırlar, çulla gidirler. Ben öyle şey eylememişim. Hiç kimi de reva bilmem öyle şey eylemeye. O vicdansızlığıdır. Onlar temizliğiydi. Gül Keşli Bedi filminin çok tesirli epizodları var. Bu epizodlardan birinde de biz Mirza Babaev'in ifasında Düşürsen Yadıma mahnısını eşidirik, dinleyirik, yadda saxlayırıq. Emin Sabitoğlu'nun bestelediği bu musiqinin sözü Anar'a məxsusdur. Beləliklə, Düşürsen Yadıma Arzu Əliyeva səhniyə dəvət olunur. Düşürsen yadıma yağan da yağışlar, bağışla güzel yar, bağışla. Yadıma yağan da yağışlar,
İndi mənim nəvəm gələcək. Budur mənim nəvəm. Bu balaca nəvəmdir. Tutdu yatağımdan ki, ətəyimdən oxuyacağım sənə. Tofiq Quliyov, Zibeydə, 46-cı ildə yazılmış mahnıdır. Ala gözlü beyler, sen geçen, sen geçen. Hesretin kalbimi yandırır ey melek. Ala gözlü beyler, sen geçen, sen geçen. Hesretin kalbimi yandırır ey melek. O zaman en balaca nevesi artık büyüyüp, Zibeyde mahnısına gelince ise onu Nermin Mehmetli ifa edir. Oh,
Qaytağı qrupu. Mirzə Babayevin çəkildiyi filmlərdən bir papuri idi dostlarımızın ifasında. Deyilənlərə görə Rusiyanın məşhur müğənnisi, sənətkarı Leonid Utyosovu Bakıya dəvət eləyəndə o imtina eləmişdi. Demişdi ki, məni niyə çağırırsınız? Sizin orada Mirzə Babayeviniz var. Mirzə Babayevin şöhrəti təkcə Azərbaycanla hüdudlanmırdı. Onu artıq Sovetlər Birliyinin bir çox yerlərində tanıyırdılar, eşidirdilər və sevirdilər, dinləyirdilər. Mirzə Babayev bəlli bir dövrdən kinematografiya üz tutur. İlk iş 1948-ci ilə təsadüf edir. Bakı kinostudiyasında Səbuhi filmi çəkilir və Mirzə Babayev burada rola çəkilməsə də, amma mahnını ifa edir. İkinci dəfə düz 8 ildən sonra, 1956-cı ildə kinorejissor Hüseyin Seyidzadə onu çəkiliş meydançasına dəvət edir. Hətta rol da verilir. Məşədi İbadı sınaq rollarında Mirzə Babayev də çıxış edir. Amma rol Əli Ağa Ağayevə qismət olur. Buna baxmayaraq, Hüseyin Seyidzadə onun səsindən istifadə edir. Filmdə Məşədi İbadın bütün partiyalarını demək olar ki, Mirzə Babayev ifa edib. Amma böyük kinoya ilk gəlişi 1958-ci ilə təsadüf edir. Kölgələr sürünür bədii filmdə o baş rola çəkilir. Və bundan sonra Azərbaycan filmdə, Azərbaycan kinosunda Mirzə Babayev erası başlayır. 1962-ci ildə onu yenidən dəvət edirlər Telefonçu Qız bədii filminə. Həsən Seyidbəylinin çəkdiyi ilk bədii filmdə Mirzə Babayev kiçik bir rol ifa edir. Amma yaxın dostu, filmin bəstəkarı Tofiq Quliyev onun üçün xüsusi bir mahnı bəstələyir. Gəlmədin mahnısı belə yaranır. Ümumiyyətlə, Mirzə Babayevin çəkildiyi filmlərin bəstəkarı əgər Tofiq Quliyev idisə, o mütləq Mirzə Babayev üçün mahnı yazmalı idi və Mirzə Babayev də bu mahnını ifa edəcəkdi. 26-lar filmində Türk Paşasının rolunu oynayır və qılıncını havaya sıyıraraq Allahu Əkbər deyə söyləyir Mirzə Babayev. Mirzə Babayevin ən böyük arzularından biri Üzeyir bəylə görüşmək olub. Amma Üzeyir bəylə onun müəyyən dərəcədə bir görüşü olur. Bu, 1948-ci ilə təsadüf edən bir görüş olur. Həmin il, noyabr ayının 23-də, 75 il bundan əvvəl Azərbaycan öz böyük bəstəkarını yola saldı. Mirzə Babayevin həmişə pərəstiş etdiyi Üzeyir bəy Hacıbəyli 75 il əvvəl dünyasını dəyişib. Gəlin, böyük sənətkarlarımızın ruhunu alqışlayaq. O ki, qaldı Mirzə Babayevin kino rollarına, bunların sayı həddindən artıq çoxdur. 50-yə yaxın filmə çəkilib. Bu rolların böyüyü balacası yoxdur. Hər biri bir şedevrdir və bizə qalan bir yadigardır. Xüsusilə Dəli Kür filmindəki o məlum epizodda Mirzə Babayevin aktyorluq xüsusiyyəti necə özünü biruzə verir. Allah, bu saat sənin bağırsaqlarını yerə tökərəm deyəndə adam inanır ki, doğrudan bəlkə eləyərdi. Mirzə Babayevin çox gözəl aktyorluq qabiliyyəti vardı. Ümumiyyətlə, hər tərəfli bir insan idi. Və onun çəkildiyi filmlər bizim hər zaman yadımızda qalacaq. Və bu filmlərdə ifa etdiyi mahnılar hər zaman qəlbimizdə olacaq. Sarı bülbül gül başına dolandı, yazıq könlüm həsrətinə qalandı. Səbir taqət nəyim vardı apardı, bir demədin nə soyğun nə talandı. Əsmə külək, əsmə külək, bir xəbər tut könüllərdən. Əl budaq bəlkə yarım gələr oldu bu yollardan. Gəlmədi, gəlmədi, düşündüm nə söylədim, onun qəlbinə dəydi. Gəlmədi, gəlmədi, ürəyim sevərdimi,
gözlerim görmese. Кто во всех делах основою догадался сделать новое, тот сегодня небывалыми заправляет капиталами. Нищих умников с дипломами я домой пустил с поклонами. Но с порога молвил строго я, все меняет основ не трогая. В остальном война отсталому. Ильхам нами Кемал. Чтобы с этих пор по-новому оставалось все по-старому. Между прочим, служит дар мне. В граммофоне хор с певицею. Я за новые традиции, но что в содержании старое, в остальном война отсталому, древнему и бестолковому. Чтобы с этих пор по-новому оставалось все по-старому. Ай-Аллах, низ пошли прогресс в делах. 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 Ай-чана, ай-чана! Чак, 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 чак! Дочка мною будет выдана, за кого мне будет выгодно, и жена лица подробностей спрячет за чадру от скромности. В остальном война отсталому, древнему и бестолковому. Чтобы с этих пор по-новому оставалось все по-старому. Adam yoktu şimdi benim yüzüme bakanda tebessüm yaramasın yüzünde. Adam yoktu re. Kocasından, çiğinden, balıcısından bir güneceğim. Adamı övler ki çarpı katılır mı zıvayet olur. Adam yoktu gülmesin de. Ne bileyim ne, neden özüm komik dövrem ben. Komik olan diyeyim ha. Görçüm benim mahallelerim, görçüm benim insanlarla reftarım. Ben hem şey. Halkın içinde olmuşam, bu böyük işte. Mirza Babayev'in en dadlı mahnılarından biri. Musikisi Oktay Recebov'un sözleri Nüsret Kesemenli'nin Zeferan ifa edir Reşat İlyasov. Şefektendir çiçeği, ellerim güzel kızı, güllerim tam ulduzu. Seni harda bitirse toy evinde kaparam, Zeferan ay Zeferan. Seni harda itirsem toy evinde kaparam, Zeferan ay Zeferan. Güneşim güle dönmüş, sen odusan baklavanın halvanı, nakışırsan dadısan baklavanın halvanı, nakışırsan dadısan. Lezzetirsen köleyin, etirirsen köleyin, Zeferan ay Zeferan. Sen köreyi getirirsen çöreyi, Zeferan ay Zeferan.
yanar yanar baş üstünde birim var kız gelinin elinde tavım bir ağız daha artar seni harda yitirsem toy evinde taparam zeferan ay zeferan seni harda yitirsem toy evinde taparam zeferan ay zeferan güneşim güne dönmüş ateşi sen olsan baklavanın halvanı nakışırsan dalsan baklavanın halvanı nakışırsan dalsan lezzetirsen köreyi etirirsen çöreyi zeferan ay zeferan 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 seni harda yitirsem toy evinde kaparam zeferan ay zeferan. Rus demişken Şpargalka'yla bakacak. İnki sözler de dünen yazılıp, müziksi de dünen yazılıp. Aman Allah, sen köpeğim ol. Beləcə də adlanır. Aman Allah, Tofiq Quliyevin bəstəsi səhniyə Arzu Həsənli dəvət olunur. Sen kömeğim ol, aman Allah, aman
Mirzə Babayevin müxtəlif istedadları olsa da, o birini əsas seçir. Bu, mahnı janrıdır. Estrada müğənnisi kimi onun ifasında bir-birindən gözəl mahnılar yazılır və bu mahnıların bir qismi məhz Mirzə Babayev üçün yazılır. Onların adlarını biz hər birimiz əzbər bilirik. Bu illər ərzində Mirzə Babayev bir sıra kollektivlərlə əməkdaşlıq edir. Onu həm xalq çalğı alətləri, ansamblı, orkestri, həm caz qrupu və estrada simfonik orkestri ilə bərabər ifalarını görmək və eşitmək mümkündür. Estrada musiqisinin inkişafında bu insanın rolu əvəzsizdir. Təsadüfi deyil ki, Tofiq Quliyev öz sevimli müğənnisinə və yaxın dostuna Mirzə Babayevə etdiyi kitabda da bunu qeyd etmişdi. Azərbaycanın ən istedadlı və ilk estrada müğənnilərindən birinə böyük hörmət və ehtiramla. Tofiq Quliyevdən savayı onun daha bir bəstəkar dostu vardı, Emin Sabitoğlu. Və bu dostların birgə işləri kimi sayısız hesabsız gözəl estrada mahnıları mövcud olub. Qəribədir, biz burada Mirzə Babayev haqqında danışırıq. Siz isə içəridə, daxildə Mirzə Babayevin 110 illiyinə həsr olunan konserti dinləyirsiniz və onunla bu səhnəni bölüşən qruplar, kollektivlər arasında Qaya kollektivi də olub. Sen baharın acı gelir tellerinden.
kimi güzel sense. Baharın etri gel irtelerine. Baharın etri gel irtelerine. Baharın etri gel irtelerine. Bir şeyde sevgi lazımdı. İşte de sevgi lazımdı. Hayatta da sevgi lazımdı. Gör nedir ekşi, eşkidir mehrabı uca göylerin. Eşkisiz ey dünya, nedir değerin? Görün ne dire? Kim dire? Nizami dire mi? Mehrabdan uca şey yoktur bizim hayatımızda. Eşkidir mehrabı uca göylerin. Eşkisiz ey dünya, nedir değerin? Mehabbet, mehabbet, yine mehabbet. Bütün dünyanın hılas edici yalnız mehabbettir. Değil, mehabbetle çırpınan bir çoban kalbi, kin ve edavet piskiren bir sultan kafasından şereflidir. Söze bak he. Odur ki değil, bütün bu dünyanın canlı çarpışmaları, kanlı vırışmaları neticesinde bir hevgal beşer mehabbet doğrulmayacaksa, o hayata, o kainata nifretler olsun. Gördün gene sevgi. Musikisi Tofik Guliyev'in sözleri Zeynal Cabbarzade'nin. Gelmedin mahnısı Akşin Abdullayev'in ifasında. Thank you.
görmeseydin, yüreğim severdi mi gözlerim görmeseydin, gelmedi. Cevap bestekarlardan Oktay Recep'i. Bir güz beni göz aldı. Ben piyada o atlı rud oldum, kanadım, saçlarımı ağlattım, sevip oyna dümenim. Ben piyada o atlı bulut oldu, kanadılı saçlarımı ağarttı, sevip oynattı beni. Bir güz kocattı beni, aman kocattı beni, yaman kocattı beni. Bir güz kocattı beni. Mirza Babaev'in ifasında lirik mahnılar hususi gözelliğiyle seslenir. Bir kız kocattı beni. Sami Hüseynov'un ifasında. Ben piyada o atlı bulut oldum, kanatlı saçlarımı ağarttı, sevip oynattı beni. Ben piyada o atlı bulut oldum, kanadı saçlarımı ağarttı, sevip oynattı beni. Bir kız kocattı beni, aman kocattı beni, yaman kocattı beni. Bir kız kocattı beni, bir kız kocattı beni, aman kocattı beni, yaman kocattı beni. Bir kız kocattı beni. Yüreğime o doldu, kederime şad oldu, özgesine ad oldu, elde kızarttı beni. Yüreğime o doldu, kederime şad oldu, özgesine ad oldu, elde kızarttı beni. Kız kocattı beni, aman kocattı beni, yaman kocattı beni. Bir kız kocattı beni, bir kız kocattı beni, aman kocattı beni, yaman kocattı beni. Bir kız kocattı beni. Hasretine doyuldum, demirdim, eğildim. Ben kocalan değildim, bir kız kocattı beni. Hasretine doyuldum, demirdim, eğildim. Ben kocalan değildim,
bir kız kocattı beni. Bir kız kocattı beni. Yaman kocattı beni. Aman kocattı beni. Bir kız kocattı beni. Kocattı beni, bir kız kocattı beni, bir kız kocattı beni. Mirzə Babayev yaradıcılığının ən önəmli hissələrindən biri onun memarlığıdır. O, qeyd etdiyimiz kimi, Azərbaycan Sənaye İnstitutunun memarlıq fakültəsini bitirmişdi və diplom işi kimi Gəncədə layihələndirdiyi bir bina indiyə qədər, günlərimizə qədər gəlib çatıb. Bu bina demək olar ki, Mirzə Babayev yaradıcılığının ilk, memar kimi ilk işlərindən biridir. Bu bina Gəncə Dəmir Yol Vağzalı ilə üzbəüzdə yerləşir. Və bu binaya baxanların çoxu inanmır ki, onun memarı Mirzə Babayevdir. Mirzə Babayev çox gözəl və çox istedadlı bir memar ola bilərdi. Və onun işləri arasında günlərimizə qədər gəlib çatan Gəncədəki yaşayış binası bu gün də özünün gözəlliyi və bu gün də özünün əzəməti ilə insanları heyran edir. Daha sonrakı dövrlərdə o həm memar və həm rəssam, həm də heykəltəraş kimi çıxışlar edir. Məsələn, bugün hamımızın ürək ağrısı ilə Ağdam Dövlət Dram Teatrının binasına baxdığımız halda düşünmürük ki, bu binanı yaradan insanlar və bu binanın memarı bizim görkəmli sənətkarımız Mirzə Babayev olub. Mirzə Babayevin gördüyü işlər arasında Yay kinoteatrının və bir sıra başqa kinoteatrların layihələri də var. Onun yaradıcılığında xüsusi yer tutan Monti'ndə Petramonti'nin abidəsi olub. Bütün bunlar haqqında foto və video sənədlər var. Səməd Vurğun küçəsi 137B nömrəli binada məşhur şəxsiyyətlər yaşayırdı və bu məşhurların arasında Mirzə Babayev də vardı. Ömrünün son illərini buradakı evində, mənzilində keçirmişdi. Bu mənzildə onun öz əli ilə hazırladığı, el arasında söylənən kimi lepka mövcuddur. Bu lepka özü bir sənət əsəri idi. Və deyilənlərə görə sonradan müəllifi Mirzə Babayevin olduğu bu lepkadan müxtəlif yerlərdə peyda olmağa başlayır. Mən əminəm, buradan şəhərə gözəl mənzərə açılır və bu mənzərəni Mirzə Babayev öz pəncərəsindən bəlkə 10 dəqiqələrlə seyr edib. Öz pəncərəsinə çiçəklərin necə qonduğunu görüb. Pəncərəmə qondu çiçək. Bugünkü konsertimizdə biz bu mahnını Sərxan Sərxanın ifasında eşidəcəyik. Pencereme kondu çiçek, o çiçek sendin dillendi ağ lebele. Esen küle, dilen küle, coşum külek sendin. Pencereme kondu çiçek, o çiçek sendin dillendi ağ lebele. Esen küle, dilen küle, seven külək səndin. Ulduzların gözlərilə gördüm səni gecə yarın. Dalğaların sözlərilə dindi könül arzuları, dindi könül arzuları. Yine kalbim seni anar,
Yollarıma doldu güneş, o güneş sendin parladı al şeferler. Yüreğimde yandı ateş, yanan ateş sendin. Yollarıma doldu güneş, o güneş sendin parladı al şeferler. Yüreğimde yandı ateş, yanan ateş sendin. Ulduzların gözleriyle gördüm sen gece yarı, dalgaların sözleriyle dindi gönül arzuları, dindi gönül arzuları. Sesinin tembirine göre, özünün musikiye olan münasebetine göre, fitri istedadına göre, musikide olan incelikleri kavramak bacarığına göre, elbette Mirza tekrar olunmaz bir sənətkar. Mirza elə sənətkardır ki, mahnını verende ona mütləq özü işləməliydi, özü nəsə əlavə eləməliydi. Nəsə özünə uyğun, öz səsinə uyğun, yəni yaradıcı adamıdır. Mən yazılarımın, yəni mahnılar, mənim sözlərimə yazılan mahnılarda kompozitordan da razıyam. O özümdən də dedi, ürəyimin sözüdür. Amma müğənni bəzən onu tapa bilmir. Müğənni onun ifa tərzini tapa bilmir. Ha, böyük roldur bu. Bax, bax, əsas odur. Onda əgər o tapırsa, olur üçüncü müəllif. Düzdür, çünki məndən qabağa bir dörd nəfər adam kəpənəyə oxumuşdu. Düzdür, düzdür. Düzdür, amma Quran... Mən isə, o deyir ki, sorağını gürt şəhdən alınca mən gördüm yoxsa... Bunu demək lazımdır, bunu sözlə demək lazımdır. Adi adam deyildi, çox mürəkkəb adam idi, əlbəttə ki, Mirza Babayevdi. Bizim onunda unudulmaz müğənnimiz, musiqiçimiz, şəxsiyyətimiz. Mahnılarımın da ilk oxuyanı həmişə Mirza Babayev olub. Çünki onun kimi oxuyan yoxdur. Mənim təsəvvürümdə bir kompozitor kimi, Mirza Babayev kimi oxuyan yoxdur. Ürəyimdə şirin ən xoş arzular, arzular. Dilimdən düşməyir, dilimdən düşməyir, sevgi nəğməsi. Mirza Babayev Azərbaycan estradasında bir sıra ilklərin müəllifidir. Həmçinin məzəli mahnıları da ilk dəfə Mirza Babayev ifa etmişdi. İndi günah nə səndədir, nə məndə. Abbas Bağırov. Kimiz bilə bilə nədən belə qalxdıq zilə, göz yaşımız dönüb selə, indi günah nə səndədir nə məndə. Hər kimiz bilə bilə nədən belə qalxdıq zilə, göz yaşımız dönüb selə, indi günah nə səndədir nə məndə. Güneylərdə bələ verdi, kuzeylərdə ələ verdi.
sudan doğru. Ey herimiz bir evin nuru, hem yaş yanır hem de gurur. İndi günah ne sen nedir ne bende, aydan arı sudan doğru. Herimiz bir evin nuru, hem yaş yanır hem de gurur. İndi günah ne sen nedir ne bende. Yaşayacak Mirza Babayev. Güneylerde bela nerede, kuzeylerde ala nerede, mehabbette dille nerede. İndi günah ne sendedir ne de bende. Ay güneylerde bela nerede, kuzeylerde Çağırıram gel yanıma, gel adına kurban olum. Yetir beni muradıma, muradına kurban olum. Çağırıram gel yanıma, gel adına kurban olum. Yetir beni muradıma, muradına kurban olum. Sen ne yerdesen, bilme yol burada yerdesen. Talime her ne desen, kan adına kurban olur. Beni atıp yine gittin, kocalıkta kaldım yetim. Bu dünyanın seni ettin, berbadına kurban olur. Beni atıp yine gittin, hey kocalıkta kaldım yetim. Bu dünyanın seni berbadına kurban olur. Söylediler gözle gele,
aşkar gider gizli gelir. Gah gerezlik gah hile gel. İnaduna kurban olum. Söylediler gözle gelen. Aşkar gider gizli gelir. Gah gerezlik gah hile gel. İnaduna kurban olum. Ne göyde sen ne yerde sen. Talime her dedi sen, kanadına kurban olur. Beni atıp yine gittin, kocalıkta kaldım yetim. Bu dünyanın seni ettin, berbatına kurban olur. Beni atıp yine gittin. Ey kocalıkta kaldım yetim. Bu dünyanı sen ettin. Berbadına kurban olur. Kaldım yetim. Bu dünyanı sen ettin. Berbadına kurban olur. Beni atıp ene gittin. Kocalıkta kaldım yetim. Bu dünyanı sen ettin. Berbadına kurban olur. Muradına kurban olur. Berbadına kurban olur. Bahçelerde yasemenler verdi baş başa. Yürüdü çemeni düzü. Bu yerlerde sevgilim gezmese koşa. Çemenler, çiçekler kınayar bizi. Saçlarına gül düzü. Benim günümü gündüzüm. Sensiz bez nece gezin. Bilmirem özüm. Saçlarına gündüzüm. Benim günümü gündüzüm. Sensiz bez nece gezin. Saçlarına gül düzüm, Rauf Hacıyev'in bestelediği bu meşhur mahnının sözleri Yusif Həsən Bey'indi. Onu bugün bizim için Mübariz Tağıyev ifa edecek. Müzik
Arkalarda yaz hemen neler verdi baş başa. Mende seni sevirem, benim Mirza dayım.
Hoca, ben dayı, ona sözdür değilsen. Hiç senle gözlemezdim, sen hatırıma değilsen. Bu nağmekar dünyada, baharımsan, ayayımsan, koy hatırına değmesin, benim Mirza dayımsan. Ben seni seviyorum, çıkmırsan başına. Bezer ömür yolun, elvan güller çiçekler. Saf mehabbet gelende, eriyer hesret buzu. Eyni semada parlar, bektimizin ulduzu. Dünya cennete döner, sevilen de sevenle. En yüksek zirvededir eşk kadrini bilenler. Senette parlak ulduz, yoktur senden savayı. Seni sevmemek olmaz, ay sevimli Mirze dayı. Ben seni seviyorum, çıkmıyorsan başına. Brilliant Dadaşova. Çal sen oğlum. Gözlerim yol çekip bir köze dönüm. Yollarda ters gibi uzanır gülüm. Fikrimden her gece durmalar geçir. Bilmirem ne olur aradan benim. Bele geçse susar kuşların sesi, denizin de sesi gün be gün batar. Ezizim yubanma, gel kurtar beni. Arkadan der çapır, korkurum çatır. Ağlıma yanan gere, sesin düşende ya da öten günleri koru. Yakşıma verme bana. Gelin bir yerde okuyak, Mirza dayını yad edeyim. Ayrılık bir denizmiş, sen uzak yaşılada. Ayrılık bir denizmiş, sen uzak yaşılada. Ayrılık bir denizmiş, bir denizmiş, sen uzak yaşılada. Tez ol haber yolla, görün nicesin. Gözlerin nicedir, görüşün nece. Yaman darıkmışım ben senden ötürü. Bari bir haber ver, özün gelince. Yerini bilmirem, bilsem gelerem. Könlüne alarım, severem yine. Hazerin üstünden kalkan güneşe. Şanı büküm getirdim sana. Ağlama yanan gere, sessin düşende ya da öten günleri koru. Yakşı bak, verme bana. Ayrılık bir denizmiş, sen uzak yaşına. Ayrılık bir denizmiş, sen uzak yaşına. Ayrılık bir deniz. Let's be
yaşamış, sen uzak yaşama. Ayrılık bir denizmiş, sen uzak yaşama. Biz çok ifa eləmişik. Çok sağ olun. Çok sağ olun. Bayağıdan Mirzə dayının səsi gəlir, məni çok kövrəldir. Bir təhər oxudum sizin için, çünkü bugün çok kövrəlmişəm. Ruhu şaddır Mirzə dayının. Çünkü güzel sənətkarlar yetişirlər səhnəmizdə. Maşallah olsun. Thank you.
kimler geldi, kimler gitti bu dünyadan, bu dünyadan. Kimler geldi, kimler gitti bu dünyadan, bu dünyadan. Arif olan nakem olmaz bu dünyadan, bu dünyadan. Arif olan nakem olmaz bu dünyadan. Bu dünyadan bir Mirza Babayev geldi ve geçti. Kimler geldi, kimler geçti. Azer Zeynalov'un ifasında. Dünyadan bir Mirza dayı geldi ve geçti. Sevgisi çok büyüydü. Aile üzvlerini, hayat yoldaşını, evladlarını, nevelerini çok sevirdi. Öz hemkarlarına büyük sevgiyle yanaşırdı. Mahnıları büyük sevgiyle ifa edirdi. Mirza Babayev'in o kadar samimiyeti vardı ki o samimiyeti duymamak mümkün değildi. Ve bu sevgini kenardan hamı duyurdu ve onu kabul edirdi. Mirza Babayev'in, Mirza Dayı'nın bir sevgisi de vardı. En büyük sevgisiydi. Bu
doğma vətəni Azərbaycana olan sevgisiydi. Odur ki, vətənin sevməyən vətənin yoxdur. Xalqın sevməyən xalq yoxdur. Vətəni sevmək lazımdır. Gürdüm məskənim sən Azərbaycanım. Albaralı vətənim sən Azərbaycanım. Sinən üstü avtambılı gen tabardır. Kurukların göl fəzərdə qatar qatardır. Gürlü yuva məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Gürlü yuva məskənim sən Azərbaycanım. Əlbəttə, Mirzə dayının böyük sənətinə olan hörmət və ehtiramdan irəli gəlir. Geri gəlmişkən bugün ki, gecəmizi yekunlaşdırırıq və bu gecənin keçirilməsi üçün Mədəniyyət Nazirliyinə sizin alqışlarınızı istərdim. Heydər Əliyev Sarayının bütün əməkdaşlarına dərin təşəkkürlər. Gecənin informasiya dəstəyi Azərbaycan Televiziyası. Bu gecənin quruluşçu rejissoru Cavid İmanverdiyev. Səs rejissoru Yaşar Baxış. Bütün gecə sizinlə buradan, səhnə arxasından və bir də kameraların qarşısından mən idim. Aparıcınız Rahib Azərbaycan.